Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni mənzil çəkib təqdim edirik. Xırdalan dairəsinə yaxın məsafədə 3 otağa düzəlmə mənzildir. Təqdimata başlamışıq mənzilin qonaq otağından. Burada mənzilin mətbəxi yerləşir. Mətbəxin qarşısında mənzilin balkonudur. Tam yaşayışlı binadır. Qaz, su, işıq fasiləsizdir. 3 otağa düzəlmə mənzildir. Ümumi sahəsi mənzilin 70 kvadrat. Burada mənzilin giriş qapısıdır. Burada yataq otağıdır. Əşyalı formada satılır. Alıb mənzil rahatlıqla 450-400 manat kirayə də verə bilərsiniz. Mənzil yerləşir 16 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində, şəxsi istifadə üçün təmir olunmuş bir mənzildir. Tam yaşayışlı bina. Qazı, suyu, işığı fasiləsiz, sürətli 2 lift, yeraltı qaraj, 24 saat mühafizə mövcuddur. Burada isə mənzilin əsas giriş qapısıdır. Görünən əşyalardan yalnız televizor, paltar yuyan və xaladelnik götürülür. Qalan bütün əşyalar hamısı mənzildə qalır. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Buyurub zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.